Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində 369 nömrəli marşrutun yolunda hündürdə həyətinə maşın girə biləcək. Bax belə bir həyəti daşlarla düzlənilib və bu daşların sonunda darvaza qoyulacaq. Və gördüyünüz kimi qabaqda əsas yoldur, yəni qəsəbə içi olan bir yoldur. Ətraf tam yaşayışdır. Qazı, suyu və hər bir şey var. Qiymətdə də endirim olacaq. Qiymət video görüntünün məlumat yerində var, nəzər salıb baxa bilərsiniz. Ev yerdən kürsülüdür. Burada kombi üçün giriş xətti qoyulub. Zirzəmisi var. Su xətti çəkilib. Evin yanıdır. Burada ümumi görünüşün görürsüz. Təmir ayı tamamlanma işləri gedir. Cüzi işlər qalıb. Mərkəzi kanalizasiyası var. Yaxınlığında təzə orta məktəb var. Həyəti bir daha göstərim. Bir daha təkrar edirəm ki, bu daşların sonunda oradan darvaza qoyulacaq. Və keçib evin içində olan şərait sizlərə təqdim edirəm. Döşəmə laminatdır. Dəhlizin özün kombi xətti var. Təmiri səliqəlidir. Sağ tərəfdə bizdə belə bir mətbəxtdir. Qiymət çox münasib qiymətdir. Və bizim burada da belə bir birinci yataq otağıdır. Tam təmirli gördüyünüz kimi. Və pəncərəsi də öz hasarınadır. Və belə öz hasarınadır. İşıq da düşüb, havada gələn yeri var. Kondisioner üçün cərəyan xətti dağıtılıb, otaqlarda var. Dəhlizin giriş hissəsini görürsünüz. Dama çıxış yeri də qoyulub. O bir yuxarıda dama çıxış yeridir. Burada bizdə qonaq otağıdır. Evimiz qanuni 3 otaqdır. İçi ümumi hesabla 65-70 kvadrata yaxındır. Beyaz qapılardır. Döşəmə burada da laminatdır. Qonaq otağın pəncərəsi öz həyətinə baxır. Burada da kombi xətləri çəkilib. Burada TV çıxış xətti verilib. Çox səliqəli evdir. Nağd çatılır. Qiymət video görüntünün məlumat yerindədir. Burada bizim hamam otağıdır. Tam təmir. Və bizim bu hissədə də sonuncu yataq otağını göstərəcəm sizlərə. Və belə sonuncu yataq otağıdır. Burada da kondisioner üçün cərəyan xətti atılıb. Burada da o hasarıdır. Yerləşməsinin haqqında bir daha məlumat verir. Masazır qəsəbəsində 569 nömrəli marşrutun yolunda yerləşir. Hündürdədir. Təzə məktəbə də yaxındır. Yerdən kürsülü 3 otaq həyət evi təqdim elədim. Sonra da izlədiyiniz üçün təşəkkür edirəm.